Xanım Zeynəbi Kubra hicrətin 6-cı ilində Mədinə şəhərində dünyaya gəlib. Həzrəti Zeynəb İmam Əlinin və Həzrəti Fatımənin 3-cü övladı idi. Zeynəb ərəb dilində atasının ziynəti deməkdir. Rəvayətə görə bu adı ona babası Həzrəti Peyğəmbər qoyub. Xanım Zeynəb 5 yaşına qədər Peyğəmbərlə bir dövrdə yaşayıb. Buna görə də bəzi alimlər onun səhabə olduğunu qeyd edirlər. Hər kəsə qarşı şəfqətli olan Həzrəti Peyğəmbər ilk qız nəvəsini sevərək əzizləyər və tövsiyə edirəm hamı bu qıza hörmət eləsin, o Xədicə-i Kubra kimidir, deyərmiş. Xanım Zeynəbin uşaqlıq və gənclik dövrü müqəddəs Əhl-i Beyt ailəsində keçir və yetkinlik yaşına çatdıqda o İmam Əlinin qardaşı oğlu Abdullah ibn Cəfərlə ailə həyatı qurur. Qeyd edək ki, tarixi mənbələrə görə xanım Zeynəbin həyat yoldaşı Abdullah ərəblər arasında ən dövlətli insanlardan biri olub. Müxtəlif mənbələrdə Abdullahın və həyat yoldaşının böyük səxavətləri haqqında məlumatlar yer alıb. Hicrətin 40-cı ili Həzrəti Əli Kufədə şəhid olarkən xanım Zeynəbin 35 yaşı vardı. Bu təqvimdən sonra onsuz da çətinlik və təzyiqlər altında yaşayan Peyğəmbər əleyhissalam ailəsinin vəziyyəti bir qədər də pisləşir. İmam Həsənin və İmam Hüseynin dövründə Həzrəti Zeynəb hər zaman qardaşların yanında olur. Onların qarşıladığı çətinlikləri bölüşürdü. Hicrətin 61-ci ilində İmam Hüseyn əleyhissalam Mədinəni bir dəfəlik tərk edəndə onunla birlikdə Həzrəti Zeynəb də vardı. Bu o vaxt idi ki, İmam Hüseynin bir zamanlar oxşanıb, əzizləndiyi Peyğəmbər şəhəri Mədinənin qapı pəncərləri, küçə və dalanları, yeri, göyü və hətta daşları ağlayaraq bütün dövrlərin ən böyük şəhidini yola salırdı. Bu şəhər onun babası, atası, anası, qardaşı, özü və ailəsindən yalnız lütf və mərhəmət görmüşdü. Ölümə gedən karvanda iki oğlu ilə birlikdə yaşı artıq 50-ni ötmüş Həzrəti Zeynəb də vardı. Harada Hüseyn var, Kərbala var, orada Zeynəb də var. İmam Hüseynin Kərbalada qılınc gücünə qanla qırılacaq mübarizəsini Həzrəti Zeynəb sözlə davam etdirəcəkdi. Tarix şahidi edir ki, Aşura gününə qədər xanım Zeynəb hər zaman qardaşının yanında olaraq ona mənəvi dəstək verir. Kərvandakı qadınlara rəhbərlik edirdi. Aşura günü İmam Hüseyn əleyhissalam sonuncu dəfə bacısı ilə görüşərək ona son sözlərini dedikdən sonra qayıtmayacağı döyüşə yollanır. Kərbala Həzrəti Zeynəb üçün 7 qardaş, 2 oğul, bir neçə qardaş oğlu və ümumilikdə 72 nəfər şəhidin itkisi demək idi. Amma bu itkilər Həzrəti Fatımənin qızını sındıra bilmir. Çadırlar yandırıldıqda, qadınlar və uşaqlar əsir kimi Kufaya aparıldıqda da xanım Zeynəb mətanətini itirmir. Köməksiz qadın və uşaqları himayə edirdi. Məhz onun təmkini və faciə qarşısında özünü itirməməsi səbəbindən şəhidlərin ailə üzvləri təhqir və alçaldılmalardan qorunur. Bir zamanlar atasının rəhbərliyi etdiyi dövlətin paytaxtı indi Həzrəti Zeynəbi əsir kimi qarşılayır. Amma bu xatirələr acı tale onu sındırmır. Kufəllərə müraciət eləyərək onların dönülüyünü, vəfasızlığını ən sərt şəkildə üzlərinə vurur. Yezidin Kufədəki valisi Übeydullah ibn Ziyad isə qazandığı qələbəni qeyd etmək üçün şəhər cəmaatını məscidə dəvət edir. Əksəriyyəti qadınlardan ibarət olan Kərbala əsirlərini də bura gətirirlər. Məhz burada ibn Ziyadın qarşısında xanım Zeynəb özünün tarixi ifadəsini işlədir. Zəmanənin qəddar hökmdarının nümayəndəsi öz qələbəsini qeyd etmək, əsirləri alçatmaq üçün şəhidləri təhqir edir. Onları aşılamağa çalışır. Bu həm də xeyirlə şərin qarşı durması idi. Mən Kərbalada gözəllikdən başqa bir şey görmədim. Allah onların şəhadətini əvvəldən müəyyən etmişdi. Onlar da itaət edib öz axirət mənzillərinə yollandılar. Tezliklə Allah səni və onları qiyamət günündə üzləşdirəcək. Onlar səndən Allaha şikayət edib ədalət tələb edəcəklər. İndi fikirləş, gör o gün kim qalib gələcək. Zeynəb-i Kubra bu ifadəni onun əzlərini öldürmüş və qarşısında əsir kimi dayandığı şəxsin üzünə deyirdi. Bu sözlər indi yox. 7-ci əsrdə qəddar hakimiyyətin hökm sürdüyü bir dövrdə qadının dilindən söylənilirdi.
Tarixi mənbələrdə qeyd olunur ki, xanım Zeynəbin mübariz ruhlu çıxışından sonra Yəzid pərt olaraq etdiyi cinayətin məsuliyyətini Kufə hakiminin üzərinə yıxır. Zeynəb-i Kubranın çıxışı qılınc zərbələri qədər təsirli idi. Onun fədakarlığı Kərbəla inqilabının mahiyyətini ortaya qoyur. Kərbəla şəhidlərinə ilk əza saxlayan da xanım Zeynəb olur. İlk dəfə Əhl-i Beyt ailəsi bir araya gətirib, Kərbəla çölündə şəhidlərə məclis quran xanım Zeynəb idi. Bununla da müsəlmanların 1400 ilə yaxındır davam edən Aşura məktəbinin əsası qoyulurdu. Tarixi mənbələrə görə Mədinəyə köçən xanım Zeynəb olduğu bütün yerlərdə öz haqq səsini ucaldırdı. Amma onun bu fəaliyyəti Mədinədə apardığı mübarizə yerli hakimlərin narahatlığına səbəb olur. Xanım Zeynəbdən Şama şikayət olunur. Yəzidin əmri ilə xanım Zeynəb Mədinədən Şama sürgün olunur. İmam Hüseynin şəhadətindən bir il sonra, hicrətin 62-ci ilində tarixin bu böyük qəhrəmanı Şamda vəfat edir. Bugün Şam şəhərində böyük bir ziyarətgah var. Xanım Zeynəbin müqəddəs məqbərəsi. Dünyanın əksər nöqtələrindən müsəlmanlar bu məkanı ziyarət etməyə gəlirlər. Şamda Kərbəla savaşının qalibləri də basdırılıb. Amma onların məzarları və hökm sürdükləri saraylar bugün xarabalıqdır. Zeynəb abadlığının kölgəsində itən xarabalıq bu tarixin haqq və batilə verdiyi qeybətdir.